Fariz bir dənə bura baxardın. Hansı? Gör nə var baba burada. İkinci sətrə baxa burada. Həşində qonaqların dəvətidir. Ondan sonra keçirik. Hə, onu ona qabaq süjetə keçirik. O da. Hə, aydındır, yaxşı. Əli, sən nə edirsən? Fariz, buyur. Şəkər, buyur, efir qabağı gibi biraz iştahın gəlsin. Qoy onun yerinə, buna bax, gömə şirinliyi eləyir də burada. Niyə, Fariz, yaxşı sən bilmirsən ki, xonçadakı nemətlər efirdən sonra, çəkilişdən sonra bütün kolleksiya bir yerdə yeməlidir. Niyə qaydaları pozursan? Fariz, biz bura gələnlər hamısını qonaqlarımıza deyirik ki, maqin yazılmamış qayda qanunları var, sərbəst olun. Sən də indi mənə burada qayda qanunu deyirsən. Sən maqin yazılmamış qanunu olan sərbəstlikdən sui istifadə eləyib, xonçadakı nemətləri tək başına burada yiyib kəfələmək istəyirsən? Haqsızlıq edirsən, sən bütün kollektivə. Fariz, yaxşı, yaxşı. Görəm, belə paxıllıq edirsən mənə. İştahım küsürlap bundan sonra boğazından keçməz. Belə çox qayda qanundan danışırsan, Fariz. Deyirəm, bəlkən bugün mövzumuzu qaydasız qoyaq elə. Onda demək istəyirsən ki, paxlavaları, şəkərbaları burada ikimiz bir yerdə yiyək. Aha, gördün, sənin də bax bu paxlava, şəkərbalarda gözün var demək. Amma yox, mən sənə məhz bu icazə verməyəcəm. Acıqa Fariz, efirdən sonra bir yerdə bütün kollektivlə yiyəcəyik. Necə, yax, sən mənə dedin, ha? Əli, belə görürəm ki, buradakı şəkərba və paxlavalar bizim aramızda artıq mübahisələr yaratmaq başlayıb. Məncə də, Fariz. Ən yaxısı biz gəl gənclərlə salamlaşaq, sonra isə efirimizə davam edək. Necə deyərlər? Salam gənclər, mark başladı. Bəli, biz bugün qaydasız adlı mövzulə sizin qarşınızdayıq. Fariz də fikirləşdik ki, bugün mövzumuz nə olsun və qaydasız qoyduq adını və tam qaydalardan kənara çıxar. Bəli, Əli gördü ki, mən çox qaydalara riayət edirəm. Dedi ki, gəl bugün qaydasız hərəkət edək. Çox sən də biraz sərbəst ol. Mən çox sərbəstəm. Sadəcə olaraq qaydaları pozmaq istəyirəm ona görə. Yəni şəkərbaları yemək. Bu barədə efirdən sonra danışarıq Fariz. Görürəm ki, Əli sən orada artıq BD-də ona nə deyirdilər? Apelsini yemişəm, hətta amma sən gəlməmişdən əvvəl Fariz bir qoğallar da vaydı, artıq yoxdur xoncamızda. Aha, artıq qaydaları pozmağı görürsünüz də necə eləyibsə, hamıya haqsızlıq eləmsən. Yaxşı, ən yaxşı mən gələk sujetə keçid alım, çünki biz burada dava salacaq Əli ilə birlikdə. Sujetimizi isə bütün üçün Maq Rəhman hazırlayıb. Bilmədiklərimizi öyrənəcəyik, baxaq. Bu dəvəki mövzum belədir, təəccübləndirənlər. Ən çətin vəziyyətlərdən belə, alnı ağ çıxan mən Maqi Rəhman, əlbəttə ki, bu mövzunu da özümə məxsus formada araşdırdım. Gözü olmasa da görən adam. Bəli-bəli, nə qədər təcrübəli səslənsə də bu belədir. Ben Underwood adlı bu adam 3 yaşındaykən görmə qabiliyyətini itirib. Xərçəng diaqnozu qoyulduqdan sonra gənc adam yalnız delfinlərə məxsus bir xüsusiyyətini inkişaf etdirdi və dırnaq arası desək, görməyi bacardı. Belə ki, səsə söykənən, görmə duyğusu ilə normal insan kimi ətrafı hiss edən Ben, möcüzəvi bacarılara sahib insanlar siyasında ilk sıradadır. O, soyuğu hiss etmir. Hollandiyada yaşayan Wim Hof buz adam olaraq da tanınır. Buzun altında üzə, buz dolu bir vedrənin içində saatlarla qala bilir. O, həm də dünya rekordçusudur. Beyni ultra-sürətli bir gücə sahib Daniel Tammet ən çətin riyazi əməliyyatları işıq sürəti ilə həll edə bilir. 10 minə qədər olan ədədləri xüsusi bacarığı sayəsində bir göz qırpımında başa çatdıran bionik adam həm də heç bir çətinlik çəkmədən yeni dil öyrənmək qabiliyyətinə də sahibdir. Steven Wiltshire adlı bu şəxsə bir baxış kifayətdir ki, gördüklərini olduğu kimi əks etdirsin. O, gördüyü mənzərəni ən kiçik detalları ilə xatırlaya bilir. Məsələn, Stevenə gözləri ilə şəhərə bir panoram etməsi bəs edir ki, xiyabanları, küçələri, binaları, hətta pəncərələrin önündəki gül dibçəklərini belə kağıza həkk etsin. Şəhərə
şil ürəyi yemiş insan. Bu məsələ həyatımızdakı cəsarətli insanlar üçün işlətsək də, amma gördüyünüz bu adam sözün əsl mənasında bir çoxlarımızın qorxulu yuxusu olan nəhəng yırtıcıların dostudur. Zoolog Gavin Richardson bütün dünyada şirləri qam edən insan kimi tanınır. Hazırda ekranlarınızda gördüyünüz 50 yaşlı Amerikalı Dean Karnazes qaçış üzrə dünya rekordçusudur. O, 43 yaşında 3 gecə sərasər yatmadan, fasiləsiz qaçaraq 560 km yol qət edib. Nəticədə Dean 3 kiloqram çəkidirib və 40 min kilokalori yandırıb. Onun rekordları bununla bitmir. O, 44 yaşında Amerikanın ştatlarında keçirilən 50 marafonu cəmi 50 gün ərzində qaçıb. Dinin digər rekordu isə 49 dərəcə istidə Kaliforniyanın ölüm vadisində durmadan qaçmasıdır. Təəssüflər olsun ki, bu kubokların sahibi biz deyilik. Amma sevindirici hal var ki, bu kubokları bizim həmvətənlərimiz qazandılar və onlar hal-hazırda bizim studiyamızda qonaqdılar. Bəli, qonaqları təqdim eləmək isə məhz mənim üzərimə düşüb. Eləsə təqdim edeyim. WKBC MMA qısaca olaraq qarışıq döyüş növlərinin ölkəmizdəki nümayəndələri studiyamızda hal-hazırda. Onlar isə bu yaxınlarda Fariz yarışdan qayıdıblar və gördüyünüz bax bu kubuklar, medallar hamısı onlara məxsusdur və bizlə təəssüratlarını bölüşmək üçün bu gün studiyamıza gəliblər. Eləsə qarşılayaq onları. Buyurun gənclər. Bəli, artıq qonaqlarımız studiyamızdadırlar. Onlar bu yaxınlarda keçirilmiş beynəlxalq qarışıq idman növləri çempionatından qələbə ilə bizim ölkəmizə qayıdıblar və istərdim ki, elə bu çempionat haqqında və onların uğurları haqqında ətraflı olaraq onların özlərindən soruşum, öyrənim. Salam, xoş gəlmisiniz hər biriniz. İstərdim ki, elə sizdən, elə müəllimdən başlayaq söhbətimizə. Özünüzü təqdim edin və çempionat haqqında ümumi məlumat verin bizə. Quliyev Sərhəd. Biz İranın Tehran şəhərində keçirilən beynəlxalq internasional çempionatında iştirak edirik. 8 idmançı ilə təmsil olunurdu orada. Yarışda 15-ə yaxın ölkə var idi. Mən özüm professional döyüşdüm. Rəqiblərim İran idmançısı idi. Çox güclü idmançı idi. O güclü olduğuna baxmayaraq, yenə də biz qalib gəldik bu yarışda. Tələbələrim isə kubok uğrunda döyüşdülər. Orxan Vəliyev, Orxan kubok uğrunda döyüşdü. Gözalov Emin də kubok uğrunda döyüşdü. Professional döyüşdü. Reyting döyüşləri idi. Quliyev Cahid isə medal uğrunda döyüşdü. Sərhəd, dedin ki, sən kubok uğrunda professional döyüşdün, amma digər idmançılar kubok uğrunda. Onun fərqləri nədədir? Dünya çempionları professional döyüşdülər orada. Dünya çempionu orada elə bir seçimlər oldu yarışda. Dünya çempionlarını çəkdilər bir qırağa. Bunlar kəmər uğrunda döyüşəcəklər. Mən özüm dünya çempionuyam. 5 dəfə dünya, 4 dəfə, 5 dəfə dünya, 5 dəfə Avropa çempionuyam. Kifayət qədər titullu idmançılar. Təşəkkür edirəm. Amma təzə yeni addım atmış idmançılar isə reytinglər döyüşlərinə görə medal uğrunda döyüşürdülər, kubok uğrunda. Gözəlov Emin isə o da dünya çempionudur. İstərdim o özünü danışardı bu barədə. Təəssüratların yarışdan. Mən artıq dəfələrlə ölkə daxili, ölkə xaricində yarışlarda iştirak eləmişəm. Bundan əvvəl Türkiyədə keçirilən dünya çempionatında çempion olmuşam. 2012-ci ildə İngiltərənin London şəhərində keçirilən dünya çempionatı, dünya döyüş növlə olimpiadasının çempion olmuşam. Və bu illərdə yarışa qatıldım. Bu ilin ilk nailiyyətini əldə elədim. Professional döyüşdüm. Və bütün rəqiblərimə qalib gəldim, çempion oldum. Sərhəd, mən istərdim, bax, bu WKBC MMI. Bunun digər, bilirik ki, digər versiyalarda var, qaydasız görüşdə. Bundan fərqləri nədədir? WKBC MMI-də, yəni Dünya Kickboks Təşkilatı, Mixed Martial Arts-ə qarşı döyüş növləri gedir burada. Burada Bayabo Sambo da var, bu idman növünün içində güləş də var, boks da var, kickboks da var, karate də var burada. Bu hamısı yığışır universal.
Bəli, universal. Bizim idmançılarımız müxtəlif idman növlərindən qatılıblar. Gözəl və mən güləşdən əvvəl məşq eləyibdir. Sizlər belə digər danışmayan gənclərimizlə. Bəli, çempionata qoşulmuş digər idmançılarımız Orxan da kokşinlə məşğul olubdur. Sonra gəlib qaydasında döyüşlə məşğul olubdur. Orxan, öz haqqını məlumat versin. Buyur Orxan, neçə yaşından başlamışsan? Niyə məhz sonradan bax bu idmanı seçdin? Mən uşaqlıqdan məşq eləyirəm. Əvvəl güləş, sonra kokşin, kickboks belə-belə qarışıq-qarışıq. Sonra Sərhət müəllimlə rastlaşdıq. Başladım MMA məşq eləməyə. Demə 9-cu sinifdə mən Şakir müəllim vardı. Mənə cüdo öyrətdi. 2 il onun yanında oldum belə-belə. Sonradan MMA vuruşdum. Bəs dəyişməyin səbəbi nə idi? Yəni müxtəlif idman növlərində artıq çalışmısan, belə deyək də məşq etmisən. Nəyə görə birində yox, bir sıra növlərində başlamısan iştirak etməyə? Mən əvvəllər sadəcə özümü müdafiə üçün öyrənirdim bu idmanı. Hı-hı. Sonra isə Profesional olmağa qərar verdim. Dövlətlərdə yarışlara getdik. Bəs bu yarışda necə oldu uğurların? Hə, Tehranda çempion oldum profesional döyüşdə. Bir boy döyüşdük. Rəqqim İranlı idi. Onu nakalt hesabı ilə qalib gəldim və çempion oldum. Qaydasız döyüş çox ağır idman növüdür və zədələrlə dolu bir idman növüdür. Nə qədər müddət tələb olunur ki, bir döyüşdən sonra idmançı özünə gəlsin? Bizim müraciətlər çox olunur. Mənim tələbələrim var. 3 yaşından 40 yaşına kimi mənim tələbələrim var. Məşqlər edirlər bizlə bərabər. Mən baxıram, görəm, əsas orada ürək. Əsas ürəkdir. Elə idmançımız var ki, 4 ay, 5 ay, 1 ildir bizlə bir yerdə məşq edir, tələbələrimdir. Amma ürəyi yoxdur döyüşmək üçün. Həmişə deyirəm, çıx Azərbaycanda Respublika çempionatında beynəlxalq turnirlərdə döyüş. Deyir, yox, hələ qoqalım, görəm özünə arxayın. Yəni, özlərinin inamı yoxdur. Daxili güc özünə arxayın deyil. Mən də çox üstünə getmirəm. Bu qaydasız döyüşdə də çox qaydasız döyüş deyəndə burada qanunlar da var. Ya yazılmış rəsmi qanunlar. Bəli, qanunlar da var burada. Məsələn, gözə vurmaq olmaz barmaqlarla, onu boğaza nahiyəsinə vurmaq olmaz, baş arxasına vurmaq olmaz. Onda niyə adını qaydasız döyüş qoyublar? Qaydasız döyüş necə deyim, bulan adları var. Məsələn M1. Aha. M1 var, Kabir var. Kabir qaydasız döyüş deyil, kickboksun bir versiyasıdır. Kabir var, kickboks var, M1-dir, UFC-dir, Pride-dir. Bunlar hamısı qaydasız döyüşün adları var. MMA isə burada bütün MMA-da qaydasız döyüşə bütün idman növləri var burada. Universal gedirlər, güləş də var, boks da var. Burada dediklərinizi əyan şəkildə idmançıların üzərində göstərsə, məncə hər kəsə daha aydın olar nədən danışırıq. Məncə idmançılarımızı alaq səhnəmizə, belə deyək, ortaya studiyamızın. Gələtənlər onların üzərində göstərək. Otur stöqədə. Ayaq udar atırsan Rəşada. Rəşad udar, burası ol. Ayaqdan baylı boy. Getdi baylı boy. Bu MMA-ya aiddir bu. MMA-ya? Bəli, MMA-ya aiddir bu. Qaydası döyüşə aiddir. Bu fərqləndirən əlamətlərdir. Bəli, fərqləndirən. Arxa əndən bakabuyu atırsan, keçsin arxasında güləş fəndi. Burası ol, qaldırırsan, qoyursan. Bu qaydası döyüşə aiddir. Artıq əl zərbəsi atanda isə ayaq udarından qarşılayırsan. Mavaşı vurursan, blok vurursan, sən əl zərbə satırsan, mavaşına 30 vurursan. Bu kickboks aiddir. Bu kickboks idman növünə aiddir. Bakabı yatırsan, sən əl zərbəsinə qarşılayırsan. Yox, o da olar. O qaydası döyüşə aiddir, o brasokdur. Qaydası döyüşə aiddir. Sən əl zərbə satırsan bakabı, sən də uklon eləyib bakabı vurursan. Ayrıca uklon. Bu boksa aiddir. Yəni bütün idman növləri, yəni cəmiyyətlər. Gəlin elə bu, elə onların üzərində göstərmişkən onların özləri də tanış olar. Mikrofonu uzadaq zəhmət olmasa idmançılarımıza. Özünüzü təqdim edin, götürün. Neçə müddətdir ki bu idman növlü məşğul olursunuz və hədəfləriniz nədir? Adım Ağayev Rəşaddır. Çoxdan da bu idmanla məşğulam. Çoxdan deyəndə neçə yaşım var sizə? Müəllimin çoxdan tələbəsiyəm, başqa idman növlü. Neçə ildir? 2 il başqa növlə müəllimin tələbəsi olmuşam. İndi də bu idmanla məşğulam. Neçə sinifdə oxursan ümumiyyətlə? 6-da. 6-da oxursan. Bəs hədəflərin nədir? Sən də düşünürsən ki, müəllim kimi dünya çempionu olacaqsan? Bəli, mən də istəyirəm ki, müəllim kimi gələcəkdə fəaliyyət göstərmək istəyirsən. Bəli. Bəs sinif yoldaşları arasında söhbət düşəndə səndən çəkinənlər var? Çox. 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 Digər yeniyetməmiz buyur. Mən də Ramil. Mən də bu qaydası döyüşə məşğul olam. Çoxdandır. Birinci cüdo ilə məşğul olmuşam 6 il. Orada da yer tutmuşam, birinci yer tutmuşam, 2-3. Sonra qaydası döyüşdən Azərbaycanda yarışlara çıxmışam. Uğurlu birinci yer tutmuşam, 3 tutmuşam, 2 tutmuşam. Elə mənim yanımda əyləşən gəncdən başlayaq, sən özünü təqdim etmədin.
Buyur, neçə yaşında məşğul olursan bu idmanla? Əslində qalsa, əvvəllər cido ilə məşğul olmuşam, bir müddət 4 il cido ilə məşğul olmuşam, bir sıra nailiyyətlərim də olub. Sonra Respublika daxil əlbəttə. Sonradan boksla da məşğul olmuşam və Sərhəd müəllimlə tanışıq ondan sonra qaydası döyüşlə məşğul oldum. Qaydası döyüşüm bu növündə hələ yeniyəm. Qarşıda beynəlxalq deyirəm, Respublika çempionatı var, Respublika çempionatında vuraşan profesional. Ümumiyyətlə, bu vaxta kimi hansısa uğurların olub bu sahədə, idman sahədə? Respublika daxilində olubdur, bəli cidon, amma sırf belə qaydasızda olmayıbdır. Aha, sənə uğurlar açıldıq. Digər iki gəncimiz qalıb ki, hansı ki onlar öz haqqında məlumat verməyiblər. Buyurun. Salam. Salam. Quliyev Cahid, mən də bu idmanı müddət olaraq məşğulam. Özüm də Sərhəd müəllimin zalında baş məşqçi işləyirəm. Bəli, nailiyyətlərim var, Respublika çempionuyam özüm. Və sən profesional şəkildə yarışdırır? Profesional şəkildə çəki dərəcəsində döyüş aparıram, kubok üzrə, medal üzrə döyüş aparıram. Bəs bu, yaxında keçirmiş şəmpiyonatda iştirak etmişdir? Bəli, iştirak etdim. Mən obri döyüşlərdə biraz zədə almışdım, çiğin nahiyyəsindən. Orada üçüncü yerə layiq görüldüm. Yəni, qələbə qazandım. Üçüncü yerə layiq görüldüm. Çox sağ olun. Aha, uğurlar. Və sonuncu gəncimizə özünü təqdim edəsən. Mən Əliyev Elnur. Əvvəllər 3 il cido ilə məşğul olmuşam. Daha sonra bir müddətdir ki, Sərhəd müəllim tanış olandan sonra 5-6 aydır bu idmanla məşğul oluram. İnşallah ayın sonunda Respublika çempionatına öz gücümüzü sınayacaq. Aha, artıq burada bir sıra iştirakçılar Respublika çempionatına hazırlaşırlar. Mən istəyərim elə Sərhəd müəllimə öyrənim ki, bəs başqa sizin özünüzün hazırlaşdığınız yarışlar varmı? Gələcəkdə hansı hədəfləriniz var? Bizim bu ayın axırı mən tələbələrimi çıxarırdım Respublika çempionatına. Mənim özüm qarşıda mənim bir döyüşüm var, mənim erməni idmançısı olacaq. Aha, harada keçiriləcək bu yarış? Gürcistanda keçiriləcək, bəli, Tiflisdə keçiriləcək, erməni idmançısıdır. Biz tam əminik ki, ona qalib gələcəksin. İnşallah onun da üzərində qalib gələcək. Bu vaxta zəni olub ki, düşmən ölkəni təmsilçilə qarşılaşmışsan? Bəli, olubdur. Moskvada çempion olmuşam, profesional döyüşdə erməni idmançısını nokaut eləmişəm. Səndə psixoloji həmin anda gərginlik olub ki, məhz prinsipial bir görüşə çıxırsan? Bəli, bəli. Mənə dedilər ki, sənin rəqibin erməni idmançısı olacaq. Əlbəttə ki, mən onu udmalı idim onu mən. Onu elə hərəkətlərlə, onu psixoloji cəhətdən çaşdırdım ki, o əsəbləşdi. İdmançıya da əsəbləşmək lazım deyə. Əsəbləşmək idmançı tez uduzur. Və mən onu da nokaut elədim. Qələrə üstümə qasırır, mən onu nokaut elədim. Təşəkkür edirik gəldiyinizə görə. Sizə böyük uğurlar arzu edirik. İnşallah daha böyük uğurlara imza atarsınız. Qələbələr qazanarsınız. Bayrağımızı hər zaman ucalara qaldırarsınız. Çox sağ olun gəldiyinizə görə. Biz dəvət etdiyiniz üçün sizə və hamımızın da Novruz bayramı da təbrik edirəm. O cümlədən də xalqımızın da bayramını təbrik edirəm. İnşallah qələbə ilə dönərik. İnşallah. Biz buna inanırıq. Bir daha uğurlar arzu edirik. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Bəli, idmançı dostlarımızla səmimi söhbətin ardından Maqda artıq dinamika vaxtı gəlib çatdı. Bəli, təbii ki, bu dinamikanın bizə növbəti qonağımız öz ifası ilə yaşadacaq. Mən istəyirəm ki, onu tez dəvət edim, onu daha yaxından tanıyaq və ifasını eşitək. Burada biraz rəqs edək, əylənək, qarşılayaq ifaçı qonağımız. Ülkər xanım Quliyeva. Quliyeva, bəli. Buyurun. Ülkəy xanım, xoş gəlmişsiniz bir daha Maqın studiyasında. Yəqin ki, ilk dəfədir bizim qonağımızsınız. Necəsiniz? Çox sağ olun. Mən də sizə öz təşəkkürümü bildirirəm ki, bu gözəl verilişinizə şərəf verib mənə dəvət edirsiniz. Aha, biz sizə təşəkkür edirik gəldiyinizə görə. Ülkəy xanımı dəvət etməzdən öncə onunla BD-də kadr arxasında bir qədər söhbət elədik və Ülkəy xanım söylədi ki, artıq 16 ildir ki, bu sənətdədir, amma biz onu çox da tanımırıq. Sizcə bunun səbəbi nədir? Şov biznesin bəzi, necə deyilər, qanunları və onun bir qaydalarını mən qəbul etmədiyim üçün. Yəni, mən çox... Yəni, gündəmdə qalmağı sevmirsiniz, belə deyək, yoxsa bizə? Yox, yox, sadəcə tələbə uyğun deyiləm, belə deyək. Belə deyək, sırf olaraq hansı musiqi janrda ifa edirsiniz? Müxtəlif. Hər janrda ifa edirsiniz. Bəs musiqi savadınız varmı ümumiyyət təhsiliniz? Bəli, Bülbül adına orta ixtisas musiqi məktəbində məktəbini oxumuşam, fortepiano üzrə. Və sonralar yarışmalar. 16 ilə dediniz kariyeranız var, fəaliyyətiniz var. Bəs bizə danışardınız hansı festivallarda və yarışlarda geçirsiniz? Ümumiyyətlə, bu sənətimə mən Bakı Dövlət Universitetində tələbə olaraq, tələbə olarkən başlamışam. İxtisasınız nədir? Riyaziyyətçi. Hə, riyaziyyətçisiniz. Və orada öz fəaliyyət dərnəyindən başlamışam və
belə, yəni deyək, oradan başlayaraq, addımlayaraq bütün universitetlər tədbirlərində iştirak eləmişəm, universitetlər arası keçirilən yarışmalarda qalib olmuşam dəfələrlə və sonra 2002-ci ildə artıq böyük səhnədə, dövlət səviyyəsində, dövlət yarışması Bakı Payızı 2002 müsabiqəsində birinci yer laureatı qalib olmuşam. Sonra 2003-cü ildə Singyosong yarışmasında laureat olmuşam. Avrasiya Ulduzu 2011 yarışmasında iştirak edib. 2003-dən sonra mı 2011-ə getdiniz? Yəni, bu qədər arada böyük məsafə var. Arada yox, fəaliyyət göstərmişəm, yəni ayrı-ayrı məkanlarda çıxış etmişəm. Amma yarışlarda iştirak etmişəm. Yarışmalarda artıq iştirak eləməmişəm. Belə deyək, lazımi yarışmalarımı keçdim. Artıq vaxt gəlib çatdı 2014-də və... Yox, 2011 Avrasiya Ulduzunda və 2012-ci ildə Eurovision, Avraviziya müsabiqəsinin milli seçim turlarında da iştirak etmişəm. Bəs bundan sonra necə davam etdirməyi düşünürsünüz fəaliyyətinizi? Artıq, bax, bu iki ay bundan əvvəl, dekabr ayın, 2013-cü ilin dekabrında, dekabrın ayın birində ilk solo konsertimi artıq, düzdür, biraz gec olsa da 16 il... fəaliyyət ərzində. Gec olsun, güc olsun. İlk solo konsertimi Bakı Caz Mərkəzində keçirdim. Uğurlarımız var. Bax, bugünkü mövzumuz bizim qaydasız adlanır. Bəs sizin həyatda hansı yazılmayan qanunlarınız var, hansı ki onlara riayət edirsiniz? Yazılmayan, necə yəni? Belə deyək də... Həyatın ümumiyyətlə yazılmamış qanunları olur. Qoy, mən əlini dedikdən biraz toparlayım. Bəs olur ki, siz həmin qanunlardan belə kənara çıxmışsınız. Çətin sual olur. Yox, özüm nəyi qəbul edirəmsə, nəyi, belə deyək, məntiqi çıxışı varsa, məntiqi anlayışı, belə deyək, izahatı varsa. Əsr riyazatçı kimi danışdı Üçər xanım, məntiqə gətirib çıxartdı. Yəni, onlara, əgər o qaydasızdırsa, mən onu eləyəcəm. Bəli, Üçər xanım, sizdən təbii ki, sonda çox gözəl bir ifa eşləcəyik. Çox sağ olun. Amma istərdim ki, burada qısa olaraq bir sevdiyiniz bir ifanı canlı olaraq da eşləsin. Çünki canlı ifanın ayrı bir ləzzəti var. Siz səsinizi canlı duymaq istəyərdik. Hansı bizim milli mahnılardan... Necə istəyirsiniz? Sizin ən sevdiyiniz mahnınızı. Fərqi yoxdur bizə. Gəlin milli mahnılardan oxuyaq. Gözəlim aşıqını salma nəzərdən həsrətindən ölürəm gəl bizə hərdən Gözəlim aşıqını salma nəzərdən Həsrətindən ölürəm gəl bizə hərdən Sənə çoxdan vurulub bu dəli könlüm Yoxdur xəbərdən Gəl mənə az eyləmə Ay dəli ceyran Həsrətindən ölürəm Gəl bizə hərdən Gəl mənə az eyləmə Ay dəli ceyran Həsrətindən ölürəm Gəl bizə hərdən Çox gözəl, əla bir ifadə, hətta bir anlıqda alıb getdim mən, Fariz. Çox sağ olun. Ülkə xanım, təşəkkür edirik sizə gəldiyinizə görə. Təbii ki, sonda daha bir ifadə işləcək. Hansı ifadə edəcəksiniz? Avroviziya 2012-ci ildə bizdə Azərbaycanda keçirilən Avroviziyada çox gözəl bir Fransa təmsilçisi və mənim çox sevdiyim Angan və Angun deyirlər, müxtəlif çör deyirlər, o ifaçının ifasıdır. İfaya qulağı saçıq. Eho. Bir daha təşəkkür edirik sizə. Üçər xanımın ifasından sonra isə bizim efir vaxtımız sona çatacaq. Bugünkü mövzumuz qaydasız adlanırdı. Çalışın siz də həyatın o qayda qanunlarından çox da kənara çıxmayın. Təbii ki, istisna o yazılmayan qayda qanunlara aiddir. Bax, belə Farisənin sözü... Bəli, arada bir çıxmaq lazımdır məncə. Biraz adrenalin, biraz belə deyək də həvəsini almaq üçün həyatın. Amma təbii ki, həyatın ümumi qanunları var ki, onları mütləq əməlləmək lazımdır ki, normal, xoşbəxt, problemsiz həyat yaşaya bilək. Təbii ki, bugünkü efir vaxtınızı beləcə sona çatdı. Təşəkkür edirik sizə də gəldiyinizə görə bayramınızı təbrik edirik. Sizin ifanızı eşdirik. Bugünlük isə bu qədər. Hələlik.
Ta voix s'éloigne de moi, les